Doğru Xəbər kanalına xoş gəlmisiniz. Videolarımızı bəyənməyi unutmayın. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanvarın 24-dən Bakıdan Səxə və Bərdəyə hətta keçirilməsi planlaşdırılan avtobus səfərləri üzrə biletlərin qiymətlərini açıqlayıb. YeniAvas.com reporta istinadla xəbər verir ki, bu barədə Nazir müavini Rəhman Hümmétov məlumat verib. Onun sözlərinə görə səfərlər Bakı-Şəxə Bakı ağdam Əhmədbəyli şura, Füzuli hava limanı şura və Bərdə ağdam istiqamətində səfərlər təşkil olunacaq. Artıq sınaq səfərləri olub və müvafiq ölçmələr olub. Əhmədbəyli üzrə həftədə 4 dəfə, digər istiqamətlərdə isə həftədə 2 dəfə olacaq. Bakıdan Bakı üzrə biletin qiyməti 10.4 manat, Bakıdan Bakı üzrə biletin qiyməti 9.4 manat, Əhmədbəyli-Şirə Əhmədbəyli üzrə biletin qiyməti 7 manat, Bədəğdən Bərdə üzrə biletin qiyməti isə 7 manat olacaq. Bu qiymətlər yalnız bir istiqamətdədir. Vətəndaşlar gediş-gəliş biletlərini eyni vaxtda almalıdırlar.